YouTube kanalımıza abone olun. Saatlı rayonunda qardaşı tərəfindən bıçaqlanan şəxs xəstəxanada ölüb. APA-nın Milli Muxabirosunun məlumatına görə hadisə Saatlı rayonunun Qıraqlı kəndində qeydə alınıb. Belə ki, rayonun Qıraqlı kənd sakini 1968-ci il təvəllüdlü Əliyev Arif Səttaroğlu qardaşı, Qıraqlı kənd sakini 1961-ci il təvəllüdlü Əliyev Əbdürrəhman Səttaroğlunu və onun həyat yoldaşı 1975-ci il təvəllüdlü Əliyev Arzu Sədaqət qızını bıçaqlayıb. Hər iki şəxs ağır xəsarətlərlə Şirvan şəhər xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Ağır xəsarətlər alan Əliyev cərrahiyyə şöbəsində əməliyyat zamanı keçinib. Faktla bağlı saatlı polis şöbəsində araşdırma aparılır.